Bismillahir-rahmanir-rahim. Auzu billahi minash-shaytanir-racim. Sizə özümə ilahi təqva yerə yetirməyi və haramlardan çəkinməyi və Allahın halal qoyurduğu nemətlərə daha çox meylli olmaq tövsiyə edirəm. Bəli. Məsələn Bəzi məsələlər var ki, biz buna adi sözlərə hammıs istizadə gəlirik və bu sözdən özümüzə belə deyək ki, xəsəmliyirik. Çirkli sözlərdən biri budur ki, Buyurur ki El arasında yayılan məhşur və şeytan fəlsəfəsi və insan bununla qəlbinə rahatlıq salması sözsüz ki batil fikirlərinə və sözlərdən biri budur ki deyirlər ki qəlbi və insanın ürəyi təmiz olsun. Buyurucu bu sözlər məxsusən bu söz şeytana xoş gələn sözdür. Çünki bu sözdən insan tam razılaşır ki, başqa həllənləri yerinə yetirməsin. Ki qəlbim təmizdir. Amma biz baxanda ki, peyğəmbərlərin və imamların da vurur ki, gövriyaların qərləri adi insanlardan milyon dəfə təmizdir. Və o o təmizliyi də nə edən əmeləkəri Allahın buyurduqlarını yerinə yetirməkdir əməli eləyənlər daha xeyirlidir. Əməli Allahın xeyr buyurduğu əməlləri yerinə yetirənlər onların həqiqətən də qərləri və onların ruhları təmiz olanlardır, buyurur. Nə iki kənardan baxıb bir fəris gördüləndə deyəsən ki mənim qəlbim təmizdir. Məamuram təmizdir. Bu sözlər əksəriyyən o insanlar istədir ki, bunlar bütün xeyir işlərdə kənar duran insanlardır ki, deyir ki, mən qəlbim təmizdir. Buyurlar ki, bir ittə insanlar bu cürdür, bir ittə insanlar daşı var oyrurlar ki hər gün axdan məşgul olur və deyir ki Allahın rəhməti böyükdür Allahın rəhməti böyükdür Allaha sığınırım amma necür hər gün üzr istəyirəm zinə ilə məşğuləm hər cür hər cürə günah ilə məşğuləm deyir ki Allahın Rəhmətinə sığınır. Bu sözümüzə peyğəmbərdən qalıb ki, o peyğəmbər ki, gecə və gündüz Allah üçün çalışırdı. Yəni peyğəmbər rəs bizlərə bir ləymət olaraq göndərilib. Bilirsiz ki, əksəriyan peyğəmbərləri Allah tərif edib. O feğanmış, o əməli eliyə eliyə, xeyir aməlləri eliyə eliyə, Allahın şəriətini təbliğ eliyə eliyə, deyirdi ki, ilahi sənə sığınıram, sən rəhmətə sığınırım. Nəinki günah eliyə eliyə, günahdan məşgul ola, bu günlər insanlar deyir, şAllahın rəhmətinə sığın. Qaldı ki, xeyirə manə olur ə e, mərd mazarlıq elidir, ailə dağıdır. E, bir nəhrin girir ailəsinin için, ailəsin dağıdır. Oyun qalınır, çıxardır. Hər hansı əməldən desən çıxır. Hər hansı pislik desən, hər hansı mərd mazarlıq desən elidir. Deyir ki, mən Allahın rəhmətinə sığındım. Allahın böyüklüyünə sığındım. Vallahi Həzrət Əli O cür e, gecə və gündüz xeyirəməldən məşğul olan, o cür Allahın razı olduğu bəndəki Həzrət Əli haqqında peyğəmbər bilirsiniz ki, nə cür tərifdən danışır və Quran-ı Şərimdə rükü halında zəkat verər, Allah özü tərif edib Həzrət Əlinin. O cür nə insan İnicə buyurur ki, namaz üstündə ağlıya ağlır, əsasən bütün bədən vücudu yerinə oynuyurdu. O cürünə insan o əməlləri eliyəndən sonra eliyə-eliyə deyirdi ki, "Qoha, Həsən rəhmətə sığınıram." Nəinki əlindən gələn hər nəfislik var, hər nə bildiyin xeyir əməllər var, manə olup Batsam o sinə də çıxanda qayıdı deyəsən ki, mən mən Allahın rəhmatına sığınım. Vallahi bu, bu yolmuş sözdür. Bunu sizə hər kim öyrədib, hər kim başa salıbsa bilvə əmin ol günən bu sözün mənbi arxası gedib şeytana dayanıb ki, şeytəndir bu sözü deyib ki, mən hər nə bilirəm eləyəcəm və Mən cənnətə keçəcəm və onun yolunu bilirəm. Amma sözsüz ki bu yol batil yoldur. Cəhənnəm yaranıb şeytan və şeytan simada olan insanlar üçün. Bu söz sizə vallahi təsəlli verməsin. Bu söz sizi aldatmasın. Heç kim nəyinə s arxalanmasın. Əgər bu günlər sən namaz qılıbsan Bu gün 1000 dəfə zikr eləyibsən, sabahları onu 2000 eləmədinsə, siz əgər bu günləri bu əməlləri eləyibsən və ya hətta ki bu günləri bir xeyr əməli eləyibsənsə, sabahları onu təkrarlamayıbsansə, vallahi peyğəmbər sallallahu alayhi və sellem buyurur ki, sizlər ziyan içindəsiniz. Əgər ki amandan daha çox əməl edəmisiniz. Nəinki ömründə, günündə bir nəhərə yaxşılıq, yaxşılıq eləyibsən, oturursan, durursan, ötdüsən, oturursan, durursan, onu danışsan. <laughs> buyurur ki, birinci o şey ki, danışanda ki, mən falan kəsə hörmət eləmişəm, yaxşılığəmişəm, onun buyurur ki, savabı arıdan gedər. İkinci də danışanda başlayarsa günah yazılmağa. Ona görə ki, birinci səhvə buyurur ki, aradan gedə. İkinci də həniyə günah yazılar buyurur ki, sən o xeyr əməl keş şey elibsən, o insana ki ehsan edibsən, onun buyurur ki, ağrının aradan aparısan. Ki yəni bu insan pis vəziyyətdə idi, mən ona köməkli gəldim, biləndə də belə elədim. Buyurur ki, cəh, artıq sən onun abrını aparısan və hətta buyurur ki ona görə sənə günah yazılır nəinki elədigin sabah da gəlib üstəlişdəki dəymadan danışır və bu bu əməlinə də arxayındır arxayındı deyib buyurur ki bu əməl buna burtuluş verəcək halda gəldi danışır buyurur ki Allah Qurani Kərimdə Sizlər xeyrəməl eləndiyəndə gizlində və zahirdə eləyiniz. Zahirdə olan o işlər də ki, ürək nümunə üçün milyon dənə gizlində elyən, milyon dənə. Beş dənə də zahirdə eləyəsən ki, başqalarına, başqalara həvəslensin o işə. Başqaları da o iş üçün can atsın. Nə kişi bir dənə ömrümüzdə yaxşı əməl elib ömrü boyu bunu tanışmır. Həllə olursa olsun vallahi aradan gedər. Yalnız zahirdə nümunəçi görülən işdən başdır. Vallahi bunu başa düşək ki Bir gün ölüm mələği gələndə bizlər şiriyənlərdən olmuyor. Və biz bunu başa düşək ki, hər keçən günümüzü və saniyəmizi geri qaytara bilmərik. Vallah bu gedən saatlar ki var, mən özümə deyirəm sözü bu gələn saatlarımı bu gələn günlərimi və öz əziz qardaşlarıma deyirəm və əziz bacılarıma deyirəm, əziz analarıma deyirəm, əziz əxsaqqallarımıza deyirəm ki vallahi hər saniyamız çox dəyərlidir. çox dəyərlidir. Zahirdə olacaq məsələlərdən biri bud ki, o ki buyurur ki, bu məsələləri Allah Quranda insanı yaradandan sonra özündən öyündür və özünü tərif elədi. Və bil cinən ki, Allah milyonlarla müxtəliflərla canlılar yaratdı, varlıqlar yaratdı. Amma bir yol olsun övünmədit. Hamsında biz deyərək ev bilir ki hər bir ayədə biz deyərək olar danışır amma məsələ burasındadır ki insan onun başa düşməlidir övünməməli təkəbbürrəməməli ki mən üstünəm mənim haqqımda Allah belə danışır yox insan öz dəyərini başa düşməlidir öz keçən Hər bir sadır və saniyəsə düşüncəm biləsə incə edə bilər. Vallahi bütün görülən bu işlər, xeyr və şər əməllər düşüncə ilə nərsiyə gəlir. İnsan düşüncəsi ilə səhv qazana bilər. İnsan düşüncəsi ilə necət qaba bilər, amma sözsüz ki, o düşüncə ilə, o düşünür ki, inşallah ki, bir xeyr əmələ başqalarına Xeyrəməl e gidan insanlara xeyrəməl gidan yoldaşlara kömək gelə məqçün dəstək vermək üçün. Məsələ burasındadır ki buna görə də bu sözü Allah deyir ki, bizim zamanımız azdır. Biz çox qısa bir vaxtı burdayıq və çox dəyərli Hər saniyəmiz milyona, milyarda dəyər. Vallahi. Hər saniyəmiz çox dəyərlidir. Amma məsələ burasındadır ki, özümüz öz dəyərimizi anlamırıq. Vallahi bizlər çoxlu istiqbar eləməli, Allaha sığınmalı və Allaha sığınırək və Allahın nazını yaz eliyərək və xeyr əməllər eliyərək deməli ki, Allahın rəhmətinə sığınmalıyıq. Nəinki Allahı qəzəbləndirəcək hər gün işlər görürük deyək Allahım. Allahım sənə sığınıram, sənə rəhmətə sığınuram. Bu yenə də deyirəm ki, bu məsələlər bizi Allah zəlaləti salar bizi elə bir çətinliyə salar ki biz o zəlalətdən qoranıb görürük ki əbədi olaraq əsrlər boyu siz o günahları yunub təmizləyə nə qədər siz əsərlərlə burada qalarsınız. Məsələ budur ki, o cəhənnəmdən ki Allah danışanda həcanla danışır. Bu görüncə bir təhlükəli bir yerdir. Və həmçinin özümüzü Allah kimi ox bu sözlərdən ki özümüzə təsərrüverəcək. Vallahi insan Azad o xeyr əməli görmək üçün bir qərarə gəlir və sonra qulaq qul verməkə insanın əli gəlmir. 50 milyon dənə şeytan və şeytan üzlü insanlar həsfəsə edilir və sonra səlama verəndə o qədər ruhun jağağaşır. Ona görə də Vallahi çalışaq özümüzü hax yoldan ayırmayaq və bu yolu getməyə cəhd eləyək və inşallah ki Allah hər bir xeyrə mənbədir. İş görənlərin inşallah ki yanındadır. Bəli. Assalamu aleykum və rahmetullah və bərəkətu və sonda Allahdan istəyirəm və diləyirəm ki, Allah bu sözləri qəlbimizdə bir nura çövsün ki, inşallah ki, bu nur vasitəsilə bizlər o hidayətimizi tapaq. Allah-ı Rəhman, böyüklüyünə və rəhmətinə, izzətinə və qudratına və Allah tərəgahında ən əziz olanlara hürmətinə. Amin. Assalamu alaykum. Rəhmetullah, bəbəkə. Allah qəbul etsin, inşallah.